Cənab Prezident München Təhlükəsizlik Konferansı zamanı Ermənistan baş naziri ilə olan görüş zamanı, o cümlədən həmin görüşdə Amerika Birleşmiş Ştatlarının dövlət katibi də iştirak edirdi. Həm o görüşdə, eyni zamanda daha sonra panel müzakirəsi zamanında Cənab Prezident bir həll yolu kimi o cümlədən son 2 il ərzində siz bilirsiniz ki, Laçın dəhlizə ətrafında çox böyük qanun pozuntuları baş vermişdir. Laçın dəhlizindən qanunsuz istifadələr var idi. Mən indi onun mahiyyətinə varmaq istəmirəm. Azərbaycan dövləti bununla bağlı dəfələrlə məlumatlar vermişdir rəsmi. O cümlədən ölkədə fəaliyyət göstərən diplomatik korpus nümayəndələri briflər keçirmişik, xarici mediyaya vermişik. Yəni burada yüzlərlə faktlar müxtəlif istiqamətlərdə var idi ki, bunların da bir çoxu təbii ki, Azərbaycan cəmiyyətinin haqlı narazılığına səbəb olmuşdur. Və o cümlədən dekabr ayından başlamış etirazların da səbəbləri məhz Laçın yolundan qanunsuz məqsədlərin istifadə ilə bağlı idi. Və burada bilirik ki, bəlli bir çağırışlar var ki, məsələnin həlli, çözümü istiqamətində və həll istiqamətlərindən biri kimi Cənab Prezident tərəfindən təklif edilmişdi ki, bunun ən yaxşı həlli yollardan biri ondan ibarət ki, Ermənistan-Azərbaycan şərti sərhədində belə bir buraxılış, sərhəd buraxılış keçid məntəqələri ola bilər, həmin məntəqələr üzbəüz ola bilər, Ermənistan, Azərbaycan və bu dəhlizdə şəffaflığı təmin edə bilər. Çünki hər kəs bilir ki, üç tərəfli bəyanatda nə yazılıb, hər kəs bilir ki, tərəflərin bununla bağlı öhdəliyi nədən ibarətdir və həmin o məqsədlər üçün, humanitar məqsədlər üçün dəhlizin istifadə olmasına heç bir problem yoxdur və olmamalıdır. Ancaq şəffaflığın olmaması ciddi problemlər və suallar yaradır. Və məhz bununla bağlı, bundan ibarət olaraq belə bir təklif edilmişdi. Mən onu qeyd edə bilərəm ki, bu təklif o cümlədən işçi qaydada da müzakirə olan zaman biz müxtəlif beynəlxalq tərəfdaşlarla əlaqələrimiz zamanı onlar tərəfindən də bu təklifin çox sağlam və yaxşı bir təklif olmasını eşidirik. Onlar da bu fikirləri səsləndirir. Həmin görüş zamanı heç bir konkret cavab verilməmişdi. Ancaq üstündən 2 gün təxminən keçəndən sonra Ermənistan Xarici İşlər Naziri o təklifə istinad edərək, bunun Ermənistan heç bir izahat vermədən, o təklifin Ermənistan üçün məqbul olmaması barədə bir açıqlama vermişdir. Və hesab edirik ki, bu açıqlama bir daha da onu göstərir və təsdiq edir ki, Ermənistan tərəfi üç tərəfli bəyanat sürə öhdəliklərini yerinə yetirməkdə maraqlı deyil. Laçın dəhlizində şəffaf bir mühitin, hər hansı bir gərginliyə səbəbin olmaması üçün, yəni bunu təmin etmək məqsədi üçün olan təkliflərdən imtina edir. Yenə də manipulyasiyalardan məşğul olmaq və yalnız beynəlxalq aləmdə müxtəlif çaşdırıcı məlumatların verilməsi ilə məsələni lazımsız səviyyədə gərginləşdirmək, hansısa bir yanlış bir təsəvvür yaratmaqda daha çox maraqlıdır. Nəinki real məsələni müzakirə etmək, çünki danışıqlardan da yayınırlar, danışıqlardan da çəkinirlər. Verilən təkliflərə də heç bir izahatlar verilmədən inanılardan imtina edilir.